وأن المساجد لله فلا تدعوا مع الله أحدا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Biz deməli, Əs-Səbat Ələs-Sünnə Risaləsini oxuyuruq Şeyx Rabinin Hafidəullah. Deməli, keçən dəstə 9-cu səhifədə qaldıq. Şeyx ayə gətirir şahid kimi Əli İmran surəsindən. Buyurur ki, ayədə وَعْتَسِمُوا بِحَبْلِ اللّٰهِ Allahın ipindən bərk yapışın. Şeyx buyurur, الْاِحْتِسَامُ مَعْنَهُ اَثَّبَتْ İhtisam yəni yapışmaq, yəni Allah-u Teala burada bizə bildirir ki, şeyx buyurur ki, sabit kalmaq. اثبتوا واستمسكوا يساعدكم على هذا الثبات على الإسلام الذي أوصانا الله أن نحتفظ به ونحافظ على عليه إلى الممات واعتصموا بحبل الله جميعا ولا تفرقوا واذكروا نعمة الله عليكم إذ كنتم أعداء فألف بين قلوبكم فأصبحتم بنعمته إخوانا وكنتم على شفا حفرة من النار فأنقذكم منها كذلك نبين الله لكم آياته لعلكم تهتدون وقال تعالى اتبعوا ما أنزل إليكم من ربكم ولا تتبعوا من دونه أولياء قليلا ما تذكرون وقال تعالى إن الذين قالوا ربنا الله ثم استقاموا تتنزل عليهم الملائكة ألا تخافوا ولا تحزنوا وأبشروا بالجنة التي كنتم توعدون شيخ رحمه الله حفظه الله شيخ ربي O vaxt ki, ehtisam, yəni Allah tala buyurur ki, Allahın ipindən bək yapışın. Yəni, tutunmaq Allahın ipindən, Allahın yəni dinindən, yəni sabit qalmaq. Sabit qalmağa işarə edir Allah tala. Sonra ayələr gətirir və sonra buyurur. Hədə sənaun minallahi tabarək və ta'alə aləl-ləzīnə istəqamu alə dinihi və l-istəqamatu fi'iyyə səbət alə mə cəə bihi Muhammed sallallahu aleyhi ve sellem bələ alə mə cəə cəmil ənbiyyə aleyhim salatu və salam من عقيدة ومنهج فلهم منزلة عند الله تبارك وتعالى بثباتهم على هذا الدين الحق شيخ حفظه الله buyurur ki yani Allah'ın dininden düz gitmek yani Allah'ın dininde sabit kalmaqdır sabit kalmaq Allah'ın dininde düz gitmekdir düz yolda olmaqdır sırat-ı müstakimde olmaqdır peygamber sallallahu aleyhi ve sellem yolunda olmaqdır hatta bütün peygamberlerin yolunda olmaqdır Çünki biz baxırıq, bütün peyğəmbərlər, məsələn, elə məsələlər var ki, bütün peyğəmbərlər eyni idi dəvətləri. Məsələn, hakim barədə. Hakim barədə və ya məsələn, saat Avropadan gələ, Avropanın sünnəti, Amerikanın sünnəti, məsələn, şey, nümayişlər. Zavad, bütün peyğəmbərlər, məsələn, bu məsələlərdə eyni idi. İnsanlara qarşı rəhimli olmaq, insanları haqsız yerə öldürməmək. Bütün peyğəmbərlər eyni idi. Əmr-i bil maruf və nəhy anil münkar insanları yaxşılığa çağırıb pisliyindən çəkindirmək bütün peyğəmbərlər eyni idi. İbadət eləyəndə sağ əlin, sol əlin üstünə qoyub sinəsinə qoymaq bütün peyğəmbərlər eyni idi. Və s. Və bu sabit qalmaq özü fəzilətdir. Peyğəmbərlərin yolunda olmaqdır. Yəni şeyx bunu işarə eləyir. Və sonra buyurur ki, qalu ربنا الله آمنوا بالله جل وعلا حق الإيمان بأسمائه وصفاته وربوبيته وأنه هو المعبود الحق فلا معبود سواه يعني أن بلنجي همچنين أيني دي بتون پیغمبرلرين يولي توحيدة هم dedi ki Rabbimiz Allah دي يعني معبودumuz Allah دي ibadet olunan ilahımız Allah دي başka ilah yok دي çünkü bütün peygamberler Dəvətlərin əsası tohid idi. Bütün peyğəmbərlər insanları dəvət edəndə deyirdilər ki, tək Allaha ibadət edin. Allah təkdir ibadətdə. Məbud odur, ilah odur. Və ondan savayı məbud yoxdur, ondan savayı ilah yoxdur. Kim ondan savayı məbud tapsa, ibadət etsə, artıq müşrikdir. Şirk eləyir. Əməldə, sözdə də, niyyətdə də. Ona görə şeyx Həfizullah ona işarə edir ki, bütün peyğəmbərlər dəvət tohiddə də eyni idilər. Və sonra buyurur, Yüthbitunə lilləhi rububiyyə və ənəhu huvəl xaliq, huvə xaliq, hədəl kəun və mudabbiruhu və münazzimuhu və huvəl xaliqur raziq, əl-muhi, əl-mumid,
ila akhir sifat-ı rububiyye. Her bir meselede tevhidin. Rububiyye meselesinde, uluhiyye meselesinde, asma-i ve sıfat meselesinde, asma-i ve sıfat meselesinde. Musa aleyhisselam ne dedi? Musa aleyhisselam dedi ki Allah'a, Ya Rab özümü göster bana. Allah'ı bu dünyada görmek olar, olar ama mümkün değil. İnsan bedeni taqat getirmir. Ama ahirette ve cennette taqat getirecek. Çünkü ahirette ve cennette bu cür, hususan cennette beden bu cür olmayacak. Hem büyük olacak. Hem güclü olacak. Orada tamam başka sistemdir. Ama burada ise zayıfı. O vaxt ki Musa Allah'a dedi ki özümü göstər mənə. Allah demedi sən məni görməzsən heç vaxt. Yox. Allah Teala dedi ki bax dağa. Dağ taqət gətirsə onda görərsən. Allah hicabını biraz qaldırdı. Dağ parça parça oldu. Yəni başa saldı ki görə bilərsən ancaq taqətin gətirməz. Əgər dağ taqət gətirə bilmədisə. Amma axirətdə tamam başqadır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Peygamber sallallahu aleyhi ve sellem de Allah'la danışıb. Yani əqidə, tevhid meselelerinde, mənhəc meselelerinde peygamberler namazı eynidir. Şeyh buyurur, Hafizullah, vel iman bi ennehu la ilahe illa hu, la ma'budu bi haqqin illa huwa, celle ve ala, fe la na'budu illa iyyâ, nuhlis lehu din, celle ve ala, nuhibbuhu gâyetel hub, ve nekhafuhu ve nekhşâhu gâyetel khawf, vel khashyâ, ve nerzu ve netma'. فيما عندهم في الدنيا والآخرة جل وعلا ونصلي له ونشهد ونحفظ ونزكي ونصوم ونذكر ونقرأ القرآن كل ذلك تقربا إليه جل وعلا وهذه كلها من أسباب الاستقامة ومن دلائل الاستقامة إذا نحن حافظنا على هذه الشعائر وهذه الشرائع وهذه من الدلائل أن الله قد وفقك إن شاء الله وأنك من المستقيمين الذين يستحقون من الله جل وعلا هذا الثناء ويستحقون من الله هذا الوعد وهذه العناية الربانية تتنزل عليهم الملائكة ألا تخافوا ولا تحزنوا متى يكون هذا التنزل وعندما يحتضر العبد عندما يوشك على مفارقة هذه الدنيا وتوديئها والرحلة إلى الدار الآخرة ينزل الله الملائكة يبشرونهم ويثبتونهم ويسددونهم ويذهبون عنهم المخاوف ألا تخافوا ولا تحزنوا الشيخ رحمه الله burada buyurur ki həmçinin sabitliyi əsaslarından nədir? Düzgün yolda olmağın ibadət. İnsan ibadəti necə sabit ola bilər? Sabitliyi də ən böyük səbəblərdəndir. Düz yolda olmağı sabit kalmağı. Çünkü insan zayıfdır. İman kalkar, azalır, artar. İtaatla artar, asiliyle azalar. İbadet eləməməkdə asiliydi. İbadet eləməyə iman artmaz. Əksinə, ibadetle, itaatla insan imanı artır, sabit kalır, kala bilir. Allah subhanahu ve teala deyib ki, müminlərə qorxu yoxdur. Peşmançılıq da yoxdur. Peşmançılıq yəni nə olub və qorxu yoxdur, nə olağı gözləyir. Lakin buna nail olmaq üçün bu sifətə insan gəlir Allaha düzgün tohid ola, Peyğəmbərə düzgün sunmaq ola, tabiçilik ola, ibadəti ola, düzgün ibadəti ola. Və lə təxafu minəl müstəqbəl mimmə əməməkum fəmə əməməkum illəl cənnə və ridvanullahi Celle ve Ala. Yani mümin, Allah Teala müminler için deyir, ve la tahzenu, ve la tahafu, ve la tahzenu. Tahzenu, hüzün çekmeyin, ne olur? Çünkü Allah Teala bağışlayır. Ve la tahafu, nesi gözleri kokma. Çünkü kabahda nedir mümin için? Hatta ölenden sonra da cennet. Ve la tahzenu ala ma khallafakum minel mali ve veledi ve gayri dalik. Hemsinin peşmançılık çekme, ne koyup gelmişsen dünyada. Evlattan, maldan. Peşmançılığı çekme. Hadi beşair te'ti es-sabitin ala dinillah. Çünkü mümin rahat olur hemşe. Mümin bu dünyada da rahattı, dahilen, azattı. Hemşinin de berzahtı da. Çünkü mümin bilir düzgün əqidədə ki, Allah'ın izninde de her şey. Her şey Allah'ın izni olur. Mal da kime layıqdır, kime kismet de ona çatacak.
Övladları da Allah Teala ananın bətnində 120-ci gündə artıq qədərin yazıb. Elhamdülillah, Allah Teala sənə burada yazıb. Sən gedmirsən, keçmirsən o birisi mərhələyə. Bərzəxə. Sonra qiyamətdə o birisi mərhələ. Ahirət. Sonra o birisi mərhələ. Cənnə. Mömin üçün. Ona görə narahat olma. Həzi bəşair. Təti səbitin alə dinində. Bu müjdələr hamısı kimə aiddir? Allahın dinində sabit qalanlara. Ədin illəl haqq fi hədə zarf əl-əsib. Fəədi mərhələtun xatirə ciddən. Fəvadıhum qad təsuğu xatimətuhu. Və liyadu billə nəsəlallaha en yutəbbitənə və yakum. Bu bir mühüm məsələdir. Çünki eləsi var ki, öləndə yaxşı sonluq olmur. Ona görə Allahdan həmişə yaxşı sonluq istə. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisin getirir Şeyh Rabi. Hafizəhullah. Kəmə cəə fil hədis. İnnə əhədəkum lə yəməlu bi əməli əhlil cənnə. Hətta mə yəkunu beynəhu və beynəhə illə ziraun. Fəyəsbiqu aleyhil kitab. Fəyəməlu bi əməli əhlil nar. Fəyədxuluha. Və inna əhədəkum lə yəməlu bi əməli əhlil nar. Hətta mə yəkunu beynəhu və beynəhə illə zira. Fəyəsbiqu aleyhil kitab. Fəyəməli bi əməli əhlil cənnə. Fəyədxuluha muttafıqun aleyh. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisini getirir. Çünki insan olur görürsən ki, cənnət əhlinin əməli eləyir. Hətta elə həddə çatır ki, bir dirsək qalır cənnətlə onun arasında. Lakin qədərində yazılıb ki, o cəhənnəm əhlidir. Bir dənə əməl görür sonda, o əməl onu aparır cəhənnəmə. Və adam var görürsən ki, cəhənnəm əhlinin əməlini görür. Sonra elə bir əməl görür ki, cənnət əhlinin əməlin, Allah Teala onu cənnətə salır. Yəni ona görə son mühümdür. Allahdan həmişə yaxşı sonluq istə. Adam birdən sabit qalar, sabah azar və insan dəyişilir. Qəlb çünki hər şey qəlbə bağlıdır. Qəlb də nə üçün adı qəlbdir? Dəyişkəndir. Qəlb ərəbcə dəyişkən. Fırlanan daima. Belə olur, belə cürbəcür halları düşə bilər. Ona görə Allahdan sabitlik istəmək mühümdür. İbadətdə olmaq mühümdür. Düzgün əqidə nə? Düzgün mənhəc nə? Düzgün ibadət nə? Allaha dua eləmək nə? Şeyh buyurur, Hədəl hədis, Əlləzi nəxafu minhul xavfu şədid, minən nihayəti li mataf və xatiməti l-həyə. Fələ buddə lil əbdə ən yadrə'a ilə Allahi daimən ən yusabbitəhu alə dini və yitavaffənə və huvə radinə annə. Və fil hədisin əxər, mən əhəbbə liqa Allah, əhəbbə liqa'ah. Və mən kəriha liqa Allah, kəriha liqa'ahu. Çünki hamımız Allaha dua eləməliyik ki, Allah Tanrı sabitlik istəyir. Allahın dinində sabit olaq. Ki, öləndə də elə eləməliyik ki, Allah bizdən razı olsun. Öləndə. Bir hədisdə buyurur, Peyğəmbər sallallahu aleyhi ve sellem, şeyh başqa bir hədisini getirir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, kim Allahla görüşməyi istəsə, sevsə, Allah da onunla görüşməyi sevər. Kim Allahla görüşməyi ikrar eləsə, sevməsə, Allah da onunla görüşməyi sevməz. Həddəsə bi hədəl hədis Əbu Hüreyra və həddəsət bihi Aişə radiyallahu anhə. Qalət, innə lənəkrəhul mavt. Fəqalə Rasulullah sallallahu aleyhi ve sellem, leysə dək, ey, leysə zəlikəl-ləzi fəhimtih, vələkinnəl-mü'min idə hədərəhu الموت بشر برضوان الله وكرامته فليس شيء أحب إليه مما أمامه فأحب لقاء الله وأحب الله لقاءه وإن الكافر إذا هدر بشر بعذاب الله وعقوبته فليس شيء أكره إليه مما أمامه كره لقاء الله وكره الله لقاءه بو حديثي أبو هريرة دير رواية لي شو حديثة بير بارسيلي كم الله لن görüşmeyi sevse الله ona sever görüşmeyi. Kim Allahla görüşməyi sevməsə, Allah da onunla görüşməyi sevməz. Bu hədis Əbu Hüreyrə və müminlərin anası Ayşə radiyallahu anhədən. Çünki Ayşə radiyallahu anhə deyir ki, mən ölümü istəmirəm də, ölümü istəmirəm. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hələ deyil. Hələ deyil. Yəni bu hədisi eşləndə. Hələ deyil. Lakin mümin əgər, Peyğəmbər sallallahu aleyhi ve sellem şərh edir sonra, mümin əgər ölüm ona gələndə müjdələnir. Nə onu gözləyir. Nə onu gözləyir. Və ona görə mümin daima istəyir ki, Allahla görüşə. O nemətlərə çatmaq üçün həmçinin.
Allah'la görüşme. Allah da onunla sevir görüşmeyi. O böyle. Ama kafir ise ölülende onu da müjdeliler Allah'ın azabıyla. Ne onu gözleyir orada. Ona göre o kafir de değil ki istemir görüşsün Allah'la. Allah da ona görüşmeyi istemir. Buhari, Müslim rivayet edeyim. Ona göre kafir ne kadar burada yaşasa da onun için cennettir. Hatta pis yaşasa da kafir için onun için burada cennettir. Çünkü cehennemde onu ne gözleyir? Onu mukayeseleyen de burası onun için cennettir. Ama mümin için ne kadar şey olsa da mümin için burada öyle bir zindandır. Ne kadar yaxşılar olsa da, yaxşı şeyler olsa da, her şey olsa da. Çünkü ne için? Ne onu cennette gözleyir, onunla mukayeseleyen de bu heçinidir. Ona göre İbn Hacer Rahimullah qadı idi Misir'de. Gedende bir cuğud onu tutur. Cuğud da üst başı çikli, işleyir, hambal işleyir, pis vəziyyətdədir. Deyir, sizin peygamber düz demeyin. Deyir, hansı hədisdə? Deyir ki, sizin peygamber deyir ki, dünya mümin üçün zindan, kafir üçün cennetdir. Deyir, sən mümin sən üstü başın, atın, miniyün. Mən isə kafirəm, mən gör nə gündəyəm. Heç deyim de yoxdur. İbn Hacer deyir, yox, peygamber sallallar sənə düz deyir. Çünki deyir, necə ola bilər? Deyir, cəhənnəmdə ki, sən nə gözləyir? Ona müqayisə eləyəndə sən cənnətdə zamsad. Amma məni cənnətdə nə gözləyir? Ona müqayisə eləyəndə mən bir zindandayım burada. O cuhud İslamı qəbul edir. Hə. Ona görə müqayisədə həlbət bələdir. Sonra şeyh buyurur, Hafizullah, şeyh Rabi. Fənəsəl Allah təbarəkə və tealə ən yəcələ mimən yəştəqü ilə liqaihi və yuhibbu liqa Allah. تبارك وتعالى وأن يكرمنا في هذه الظروف العصيبة بحسن الخاتمة وأن يتحفنا بالبشار الطيبة وهذا ثمرة للثبات على دين الله والاستقامة التي يرجو الفضل فيها إلى الله عز وجل لا إلى قلبك ولا أدلاتك ولا إلى شيء من هذا وإنما يرجو إلى رحمة الله وفضله ولطفه فنسأل الله أن يلطف بنا وأن يثبت قلوبنا على الدين وأبشروا بالجنة التي كنتم توعدون الجنة وعدها الله الذين آمنوا واستقاموا في آيات كثيرة في السور المكية والمدنية الله سبحانه وتعالى sadece dua etmeyi lazımdır. Allah'tan sabit istemeyi, sabit kalmak. Çünkü sabit kalmak asan değil. Ne için Peygamber sallallahu aleyhi ve sellem en çok ettiği dua Allah mənim dində sabit kal. Çünkü bunlar bize işaretdir ki insan aza bilər. İnsan aza bilər və azan şeylər də çoxdur. Nəinki dünya, hətta dində. Özünüz görürsün, nə qədər firqələr, nə qədər şübhələr. Məsələn, bir qardaş bir deyir, məsələn, bir qardaşa alimlərin sözlərini gətiriblər. Alimlərin sözləri lazım deyil. Əsas, əhlüsünlə mənhəcin öyrənin. Mənhəcdən alimin sözünün başa düşün. Mənhəci bilməsən, alimlərin sözündən geçsən, çaşacaqsan. Çaşacaqsan. Çünki sən qabağa türbəcür alimlərin sözlərini gətirə biləcəklər. Ola bilər o savabdır o kəlimə, sözü. Ola bilər səhvdir. Hamı səhv eləyir. Peyğəmbərlərdən başqa. Onlar masumdur dəvətdə. Amma ondan sonra Abu Bakır, Ömər, Osman, Maviyyə, Əli, Hasan, Hüseyin. Hamısı. Hamısı xəta eləyə bilər. Alim də xəta eləyə bilər. Ona görə ən möhkəm əsas, ən möhkəm sabit qalmaq üçün ən möhkəm düzgün başa düşmək üçün, ən möhkəm azmamaq üçün nədir? Əhlüsünlə mənhəcin öyrənmək, üsulun öyrənmək. Ona görə mən həmişə qardaşları tövsülə bax İmam Əhmədin üsulu üçünlə. Onu o dərslədə yaxşı izləyin, qeyd edin özünüzdə. Humeydi üsulu üçünlə. Sonra nə qədər üsulu üçünlə də o barədə, üsulu üçünlə barədə risalələr var. Əhlüsünlə üsulu orada yazılıb hamısı. Alimlərin sözünü eşidəndə ora vuracaq. Ola bilər hansı alim ümumən danışır. Şərh verməyib. Şərh verməyib. Amma biz usula baxıb usulla başa düşəcəyik. Məsələn, Şeyh Fozan. Deyib, məsələn, bir dənə məsələ şərh verməyib. Lakin biz deyəcək ki, yox, şərhi budur. Harada, bəs demədi axı. Deyəcək, yox, yenə fırlatdın, yenə haqqı demədin, ya belə qoxdu, nə bilim, nə cib saldı. Yaddan çıxıyor cib çoxdan, deyib, nə mənim. Hə. Yox, deyil, biz də ona deyəcəyik ki, yox, hələ deyil. Bu məsələ belə edilmir. Çünki Şeyh Ozan sələfidir. Ola bilər, gündə bir dənə məsələyə görə 100 dənə cavab verə bilər. Ola bilər, bəzən şərh təfsilat verir,
bəzən demir. Çünki şeyxin həmən məsələlər var da, başqa yerdə təfsilatı var. Sən deyir ki, təfsilatı qoyub ümumi cümləni götürürsən. Sən ne üçün əhl-i sünnənin üsulunu qoyub şeyxin ümumi cümləsini götürürsən? Bu da səhv. Bu da belə qardaşlar anladırlar. Aydın qardaşlar, ona görə üsul lazımdır bilmək. Sonra şeyx buyurur, ayə getirir, Fussilət surəsi 30-cu ayə. Və əbşiru bil cənnəti lətin kuntum tuadun. Əl-cənnə vədəllahu ləzinə əmanu. Aydın da cənnət Allah subhanətə alə vəd edib, vəd. Vəd edib, söz verib. Ki müminlər üçün, onlar ki iman gətirərlər, onlar ki düz yolda alarlar. Nə qədər surədə, çoxlu surədə. Məkkə surələrində, Mədinə surələrində. Məkkə, Mədinə fərqi necə fərqləndirirsən? Məkkə surələri hicrətdən qabaq. Məkkə surəsidir. Harda nazı olub, olub. Məkkə surəsi sayılır. Nə hicrətdən sonra nazil olubsa, o gedir Mədinə surəsi. Aydındır. Ola bilər, başqa şəhərdə nazil olsun hansısa. Taifdə, məsələn. Taif ayələri, surəsi adlanır. Surələr ya Məkkədir, ya da Mədinə. Fərq, təyin necə eləyirsən, hicrətdən qabaq nə nazil olub? Məkkə surəsi. Hicrətdən sonra nə nazil olub? Mədinə surəsi. Sonra şeyx buyurur, Həfizullah yenə ayələr gətirir. Əl-İmran surəsinin ayəsini gətirir, sonra Nəba surəsindən gətirir, sonra buyurur. Və vədu bil cənnəti məzkurun fi kəthirin və kəthirin minə surəl və ayət. Çox misal gətirir ayələri ki, hansı ayələrdə Allah təala möminlərə cənnəti vəd eləyib. Söz verib ki, sizi iman gətirsəz, sabit qalsaz, sizin üçün cənnət var. Və cənnə əlləti kunta tuadu bihə fil Qurani və alə risani Muhammed sallallahu aleyhi ve sellem bi səbəbi səbət aləl-İslam və bi səbəbi istiqamət aleyhi və əbşir bihə. فنسأل الله أن يثبتنا وإياكم على الهدى وأن يرزقنا وإياكم على الاستقامة. سورة الشيخ رحمه الله حفظه الله yine başka ayeler getirir. Fastaqim necə Allah təala buyurur ki Hud surəsi 112-ci ayə. Fastaqim kema umir. Sənə necə əmr olunub o cür düzgün yolda ol yenə. Əmru bil istiqamə məsələn bu ayədə düz yolda olmağı əmr edir bizə Allah təala. Sonra buyurur şeyx. Sonra bir neçə ayə getirir. Sonra buyurur. Hada əmru min Allahi جل وعلا لرسوله صلى الله عليه وسلم وأتباعه المؤمنين الذين تابوا إلى الله وأنابوا إليه والتزموا صراطه المستقيم وثبتوا على دينه وأمرهم بالاستقامة عليه والاستقامة هي الثبات كما أمرك الله تستلزم بالعقيدة التي أمرك الله بالتزاماتها تلتزم بالأوامر كلها التي أمرك الله بها وتجتنب النواهي التي نهاك الله عنها وحرمها عليك فالقرآن فيه جوامع الكلمة الواحدة تحتها معان وهذه الآية منها وتلك الآيات منها فهذا التوجيه لرسول الله صلى الله عليه وسلم وللمؤمنين إلى يوم القيامة أن يستقيموا على دين الله الذي أمرهم به فلا يهيدون عنه يمنة ولا يسرى ولا يزيغون عن هذا الأمر الشامل لكل التشريعات والعقائد والأحكام ولا تطغوا الطغيان هو مجاوزة الحد ولا تطغوا أي لا بغلو في الدين ولا في غيره ولا بظلم ففيه محاربة كل الصنيف كل صنوف الطغيان من الظلم والتعدي والتعدي لحدود الله من أفضع أنواع الظلم فشرائع الله محددة والعقائد محددة والأوامر محددة مضبوطة فكل شيء مضبوط ويأتي أحدهم يزيد من عنده فهذا الطغيان ولا تزد إلا في حدود ما شرع الله لك من النوافل وحتى النوافل نفسها لا تزد فيها كيفيتها وصفاتها فالصلاة خمسة صلوات لا تزد سادسة والظهر أربعة لا تزد خامسة ولا تزد سادسة ولا تزد سجدة ولا أي شيء لا تزد في العبادات فقط حددها الرسول صلى الله عليه وسلم burada da şeyh hafizah Allah buyurur düz yolda olmak sabit kalmak hamısı nedir düzgün əqidənə olur düzgün yanaşmana olur mesela Allah subhanahu taala Allah subhanahu taala hər şeydə hədd qoyub. Lazım deyil sağa, sonra getmək. Hər şey hədd qoyub, düz yolu bizə göstərib. Allah ona görə deyir ki, "Vələ tatxov." Yəni toğyan eləmə, həddi aşma. Dində həddi aşmaq olmaz. Olmaz. Şəriət nələri hədd qoyub, necə deyib, hələ elə kifayət eləyir. Kifayət eləyir. Əks halda həddi aşırsa. Məsələn, namazı deyib ki, 5-dir. Və salam, lazım deyil 6 dəfə qılırsan. Deyirsən, fərz 6 dənədir. Ya 7 dənə. Və ya biri gəlir, məsələn, zöhrü deyir ki, 4 rükətdir, mən 5 qılım. Mən Allaha çox istəyirəm.
Lazım da öyle olmaz. Veya nafilelerde hatta nafilelerde. Ona göre ibadette hiç neyi artırma. Lazım değil. Ne gelip onu ele. Ne gelip onu ele. Eksalda hatta aşırsan. Allah ve Resulü nece deyip o cür ele. Ele ibadetler var daimadır. Ele ibadetler var müeyyen vakti. Ele ibadetler müeyyen ha aydı. Ele ibadetler o müeyyen saattir. Dayanaq. İnşallah gelen derste devam ederiz. Allah subhanahu wa ta'ala şeyhi korusun. Allah bize şifa faydalarından etsin. Vesselamu aleyküm ve rahmetullahi ve berekatuhu.